televiziyası olarak qarlı hava şəraitində dövlət qurumlarının gördüyü işlər barədə məlumatları diqqətinizə çatdırmaqda davam edirik. Artıq Bakı şəhər icra hakimiyyəti də qarlı hava şəraitinə bağlı tədbirlər görməyə başlayıb və Bakı şəhər icra hakimiyyəti tərəfindən 50-dən çox texnika və 8000-ə yaxın əməkdaş yolların qardan təmizlənməsi ilə bağlı işlər görməyə başlayıblar. Hazırda bizim yanımızda Bakı şəhər icra hakimiyyətinin şöbə müdiri Coşqun Cəbrəlov var və ətraflı məlumatı Coşqun müəllimin özündən öyrənəcəyik. Coşqun müəllim, xoş gördük. Salam. Zəhmət olmasa məlumat verərdiniz. Ümumiyyətlə Bakı şəhər icra hakimiyyəti bu qarlı hava şəraiti ilə bağlı hansı tədbirləri görür və yolların təmizlənməsi ilə bağlı bu düzlaşma nə yerdədir? Yəni gördüyünüz kimi bu çovğunlu qarlı hava şəraiti dünəndən başlayıb və Bakı şəhər ərazisində hal-hazırda da davam edir. Və 15 saata yaxın ki bu hava şəraiti davam edir və bir növ bu hava şəraiti fövqəladə hal kimi də qəbul oluna bilər. Belə hava şəraitləri biz təbii ki hər yerdə ola bilər. İstər Amerikada, istər Avropada baş verir və bu vəziyyətdə müəyyən problemlər də müşahidə olunur tərəfimizdən. Və buna baxmayaraq təbii ki Bakı Şəhər İcra Hakimiyyətinin kommunal xidmətləri tərəfindən dünən axşam saatlarından etibarən və hal-hazıra dək qarlı hava şəraitinə əlaqədar yaranmış problemlərin aradan qaldırılmasına bağlı tədbirlər həyata keçirir. Xüsusi avtonaqliyyat texnikası duzun səpilməsini, kimyəvi maddələrin səpilməsini həyata keçirir. Lakin qarın intensiv yağması müəyyən küçələrdə təkrarən eyni işlərin görülməsinə, yəni şərait yaradır, məcbur edir bizim kommunal xidmətləri ki, o problemlər aradan qaldırılsın. Və bugünə dək hal-hazırda 50-dən yuxarı texnika fəaliyyət göstərir. 8000-ə yaxın əməkdaş bu dəqiqə istər küçələrin qardan təmizlənməsi, istər səkilərin qardan təmizlənməsini həyata keçirir və hal-hazırda da bu işlər davam edir. Məlumat üçün bildirmək istərdim ki, ümumiyyətlə Bakı şəhərində küçələrin qardan təmizlənməsi işləri Azərəftayol və Bakı şəhər icra hakimiyyəti arasında yəni bölgə aparılmışdır və tərəfimizdən Bakı şəhərinin bütün yerlərində aşkarlanmış müəyyən problemlər dərhal Azərəftayola da məlumat verilir ki, vaxtında müvafiq tədbirlər görülsün. Eyni zamanda mövcud çoxunlu qarlı hava şəraitindən əlaqədar Bakı şəhər icra hakimiyyəti və regional inkişaf ictimai birliyi tərəfindən imzalanmış memorandum çərçivəsində isimək ehtiyacı olan şəxslər üçün şəhərin bir neçə hissəsində çadırların, xüsusi çadırların quraşdırılmasını həyata keçirilmişdir və isimək ehtiyacı olan şəxslər həmin çadırlarda isti çay, isti yemək qəbul edə bilərlər, dincələ bilərlər və həmin çadırlar qarlı hava şəraitinin son günlərinə dək davam etdiriləcək və bu işə nəzarət Regional İkişəf İctimai Birliyin könüllüləri tərəfindən və Bakı İcra Hakimiyyətinin işçiləri tərəfindən həyata keçiriləcək. Başqa məlumat, çadırlar hansı tərəflərdə qurulub? Yasamal rayonunda, Binəqədi, Suraxanı, Sabunçu, Nərimanov rayonunda hal-hazırda çadırlar quraşdırılıb və fəaliyyətə başlayır. Təşəkkür edirəm, çox sağ olun. Xatırladaq ki, bizimlə həm söhbət olan şəxs Bakı Şəhər İcra Hakimiyyətinin şöbə müdiri Coşqun Cəbrəlov idi. O hazırda Bakı Şəhər İcra Hakimiyyətinin qarlı hava şəraitində gördüyü işlər haqqında məlumat verdi və bildirdi ki, yolların qardan təmizlənməsi məqsədi ilə Bakı Şəhər İcra Hakimiyyətinin 50-dən yuxarı texnikası və 8000-dən yaxın əməkdaşı yolların qardan təmizlənməsi işinə cəlb olunub. Realı izləməkdə davam edin.